Tam əşyalarla birgə əla mənzil təklif edirəm sizə. Kupçası da əldə. Evdə nə görürsə, bir daha qeyd edirəm, qiymətə daxil saxlanılacaq. Ümumi evdə qalacaq əşyaları göstərirəm. Xatırladım ki, hamısı da tezədir. Evimiz mətbəx studiyadır. 57 kvadrat. 8 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Təxminən 2 ildir bu evdə yaşayış var. Çox həddindən artıq səliqəli mənzildir. Yerləşmə yeri Masazır qəsəbəsi. Körpüdən girdik. Heydər Əliyev plakatına lap yaxın bir məsafədə. Bir daha qeyd edirəm, 8 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Binada 2 işlək lift, daimi kommunal mövcuddur. 57 kvadratlıq tam dolu əşyalı mənzilimiz üçün qiymət nəzərdə tutulub 95.500 manat. Son qiyməti deyirəm, yəni ondan aşağı ev sahibi verməyə fikri yoxdur. 95 min. Əlavə məlumat üçün əlaqə saxlayın. Sağ olun.